Qəhrəmanı şəhidimiz Adil İbrahimlinin doğum günüdür. Cənnətdəki doğum günün mübarək olsun şəhidim. Ruhun qarşısında dərin ehtiramla baş əyirik. Və mən istəyirəm Adilin dilindən bugün bizim mələk üzü, mələk simalı Aidə anamızın doğum günüdür. Aidə anamızı təbrik edim. Dəyərli qonaqlar, dəyərli dostlar, hər biriniz cənnət mələyi olan anam Aidə xanımın doğum gününə xoş gəlmişsiniz. Mən vətən müharibəsi qəhrəmanı Adil İbrahimli öz və cənnət qardaşlarım adından, şəhid qardaşlarım adından hər birinizi salamlayıram. Mənim əziz anam, bugün özüm kimi təbrikim də qeydikdi. Bugün özüm kimi salamım da qeydikdi. Amma vətən sağ olsun. Bugün mən sənin ad gününü canımla, qanımla torpaqlarımızı azad edərək bütün Azərbaycan olaraq təbrik edirəm. Dəyərli dostlar, igidləri unutmayın. Vətən müharibəsinin igidləri, qəhrəmanları sizlərə əmanət, mələk üzü, cənnət qoxulu analarını, atalarını, yarlarını, övladlarını əmanət qoydular igidlər. Bugün əziz anam, səni təbrik edirəm. Cənnət qardaşlarımın adından səni təbrik edirəm. Yeni yaşın mübarək olsun. Mən hər zaman səninləyəm, sənin ruhundayam, qanındayam, canındayam. Canım anam, heç vaxt ağlama, başına bir daha qara şal bağlama. Çünki böyüdüb tərbiyə etdiyin vətən oğlu, vətən üçün böyüdüyün oğul bugün sizlərin başını ucalara qaldırdı. Bugün bizlərlə hər kəs qürur duyur, sən qürurlusan, mənim anam. Ən fəxarətli adı daşıyırsan, şəhid anası adı. Anama, canım anama, mələk üzlü anama, sağlıqlı ömür diləyirəm. Vətən sağ olsun deyirəm, bizləri unutmayın. Vətən müharibəsi qəhrəmanı Adil İbrahimli, ruhun şad olsun, ruhun qarşısında baş əyirəm. Sağ ol, Raziyyət hanım. Biz də onların ailəsi olaraq 3 ildir bu şərəfli yoldayıq. İnanın, bir məqsədimiz var ki, inanın, şəhidlərimizi unutmağa imkan verməyə. Anamızın əllərindən öpürəm. Ana, bugün səhər tezdən mənə zəng vurdu ki, Azər gün Adilimin cənnətdə mövludur. Yəni, istəyirəm sənin bu məclisdə görəm. Ana, böyüklüyün qarşında baş əyirəm. Diqqətli də görə baş əyirəm. Sağ ol ki, nə bu yolda tanıdıqsam, anam qədər əzizsiniz mənə, onu özünüz də təsdiqləyərsiniz, özünüz də o üçünü tanıyırsınız, görürsünüz. Mən də bugün Adilimizin adından, düzdür isə onların yerini bir qram biz verə bilmərik, amma mən də artıq da öyrəndim ki, bugün həm də anamızın ad günü, yeni yaşı olur. Mən də Adilimizin adından Aidə ananı səmimi qəlbdən, ürəkdən təbrik edirəm, yeni yaşı ona uğurlu bir yaş olsun. Anaya Allahdan can sağlığı arzu edirəm ki, ana yaşasın, Adilimizi yaşasın. Çünki mən Adili anaya görə tanımışam. Çünki şəhidlərimizin çoxunu biz valideynlərə görə tanıyırıq. Çünki əfsuslar olsun ki, şəhidimiz çoxdur. 50-100 şəhidimiz olsa hamısını yadda saxlamaq olar. Amma 1-ci Qarabağ daxil 30 minə yaxın şəhidimiz var. Onları bizə şəhid yaxınları daha yaxından tanıtdırır ki və biz o şəhidləri daha çox yaddaşla saxlaya bilirik. Ona görə Aidə ana fəallığın qarşısında başlayıram. Var ol ki, Adili bizə, mən sizə görə tanışam Adili, yəni bunu haqqı dana bilmərəm. Yaşayın ki, yaşada Adili, bir daha Adilin adına sinirli yaşısı təbrik edirəm. Allah sizin ailəyə mehribansılıq versin. Çox gözəl bir tablı gördüm. Gəlin bacı, hələ onlar Adilimizi yoldaşıdır. Sənin birinci təbrik edirik və sənin adından Aidə ananı təbrik edirik. Var ol qardaşım Samir, sən də lenti aldığına görə, çəkiliş elədiyinə görə bizim də boyunumuzun borcu nədir? Bu çəkilişləri paylaşmaq bütün sosial şəbəkələrdə özümüzdən başqa bir 5 nəfərə də tanıda bilirik ki, bizim Adil adında bir şəhidimiz var, anasının adı Aidə anadır. Nə xoş bizə bu şərəfli yolda. Var ol, sağ ol. Aidə ana, Aidə ana, gün ağlamaq yox. Mən xahiş edirəm, mən səni gətirəm.